Salam dostlar, bugün size Amerika'da iş icazəniz olmadan necə işləyə bilərsiniz, onu izah eləmək istəyirəm. Təbii ki, qanunlu yolla, heç bir qanunsuz bir yolunu size izah eləyə bilmərəm. İlk öncə bunun üçün Amerika'da siz şirkət açmalısınız. Ümumiyyətlə, bu Azərbaycanda olaraq və ya Hindistanda olsun, yəni bu Hindistan nəyə görə deyirəm, Amerika'da əsasən IT şirkətləri öz işçilərini Hindistandan işə götürürlər və işə götürərkən də onlarla şirkət kimi müqavilə bağlayırlar. Çünki Hindistanın Amerika'da işləmə icazəsi olmadığı üçün onlar şirkət kimi müqavilə bağlayırlar və hə, Hindistanın Amerika'da şirkət açır və dolayısıyla Amerika'daki IT şirkəti Hindistanlının şirkətinə pul ödəyir. Yəni onun üçün fərqi yoxdur Hindistanlı şirkətindən necə legal işləyir, illegal işləyir, fərqi yoxdur. Yəni şirkətin rəsmi qaydada pulunu ödəyir. Yəni mənə bu şirkət xidmət göstərir, mən də ona pulunu ödəyirəm. Tamamilə legal yolla. Bu yəni Amerika'ya gələnlər üçün daha vacib bir videodur. Gəlmək istəyənlər ya da gəlməyi düşünərkən. Çünki Amerika'ya gələrkən sizin iş icazəniz olmaya bilər. Yəni bir çox yollarla gələ bilərsiniz. Green Card'dan savayı yollarla. Çünki hal-hazırda Meksikadan gələnlər çoxalıb və ya Asylum'dan gələnlər təbii ki həmişə var. Yəni bunların işləmə qanunlu yolla işləməsi üçün bu şirkətin açılması vacibdir. Şirkət açmaq üçün Amerika'da ən sürətli yol və hamı tərəfindən bilinən yol Social Security nömrəsi ilə onlayn açmaqdır. Yəni Amerika'da əgər iş icazəniz varsa sizin Social Security nömrəniz olmalıdır və Social Security nömrəniz sizə Amerika'da işləmə imkanı verir müəyyən limitdə. Çünki sizə hər hansı bir şirkət işə götürərkən sizdən bu sənədi tələb eləyir. Əgər sizdə bu yoxdursa, dövlətə sizin üçün başvurur ki, X bir adamı mən işə götürürəm, tələbədir deyək, ya da ki, hər hansı bir işin sahibidir və bu adam mənim üçün işləyəcək, mən buna maaş verməyim üçün mən buna Social Security nömrəsi verməliyəm. Çünki bu adamın dövlət tərəfindən bilinməlidir ki, bu adam nə qədər pul qazanır və nə qədər vergi ödəyəcək. Bunu Social Security nömrəsini alırsınız və ondan sonra işə başlayırsınız, maaşınızı ala bilərsiniz. Bu olmadan maaş ala bilmirsiniz. Bu olmadığı üçün siz hər hansı bir yerə işə girmək istəyəndə sizdən bunu tələb edəcəklər və ya ITIN deyilən bir form var, sənəd var, hansı ki bu sənəd sizə Individual Tax Identification Number, belə bir şey, şəxsiyyət vəsiqəsi kimi ID deyirlər de, yəni bu nömrə olur və bu nömrə ilə işləyə bilirsiniz. Bu nömrə də nə zaman olur? Sizin Amerika'da işləmə icazəniz olanda və ya hər hansı bir şirkət yolu ilə gəldiyində, bu olmadıqda sizin heç bir işləmə və vergi ödəmə hüququnuz olmur. Bunun üçün siz nə edirsiniz? Şirkət açmalısınız. Şirkət açmaq üçün də dediyim kimi online ən bilinən yol online yoludur və online başvurduqda 24 saat ərzində sizə EIN nömrəsi verilir. Hansı ki o EIN nömrəsi sizin artıq şirkətinizin vergi ödəyici nömrəsidir. Bunu almaq üçün sizə Social Security nömrəsi lazımdır. Bu olmadıqda isə siz gərək form var. SS 4 səhv eləmirəmsə onu açıqlama bölümünə əlavə eləyəcəm. Bu formu siz doldurursunuz və mail ilə göndərirsiniz. E-mail ilə yox, online yox, mail ilə. Yəni qol çəkirsiniz, səhv eləmirəmsə orada notarius bölümü var. Notariusdan təsdiq edirsiniz. Burada notarius pulsuzdur, bir də onu qeydə nəzərinizə çatdırım. Bəzi notariuslar pulludur, özəl notariuslar, amma hər bir banka gedib notarius xidmətini soruşsa sizə pulsuz şəkildə xidmət göstərəcəklər. Təsdiq edirsiniz, qol çəkirsiniz və hər hansı bir identifikasiyanız, xarici pasportunuz ola bilər və ya Amerikadakı driver license-ınız ola bilər. Doldurursunuz, bunu da ətək edirsiniz, əlavə edirsiniz fayla, məktuba qoyub göndərirsiniz IRS-ə. Bundan sonra bu proses biraz uzun çəkir. 4-6 həftə ərzində çəkə bilər. Təbii ki, COVID müddətini nəzərə almıram. Normal vaxtı nəzərə alıram. Covid-də hər şey qarışdı, biraz uzandı, biraz fərqləndi. Və siz həmin o 4-6 həftə ərzində sizə gələn o EIN nömrəsi, hansı ki 9 rəqəmli nömrədir, bununla siz tüm istədiyiniz yerdə işləyə bilərsiniz. Amma qarşı tərəfdən də asılıdır. Çünki sizi işə götürən şirkət və ya qarşı tərəfdəki hər hansı bir organization sizə bunu qəbul edəməyə də bilər. Amma çox hallarda problem olur. EIN nömrəsini siz alırsınız. Aldıqdan sonra bank hesabı açırsınız şirkətə. Dediyim kimi, bəzi banklar ola bilər ki, ITIN o
şəxsi vergi nömrəsini istəyə bilər. Amma siz məcbur deyilsiniz oradan hesab açmağa. Başqa bankdan aça bilərsiniz rahat şəkildə. Və ondan sonra gedirsiniz hər hansı bir şirkətə və ya əvvəldən danışdığınız şirkət varsa deyirsiniz ki, mən işləyəcəm və mənim vergi, yəni mənə işə götürəcəksiniz. Budur mənim vergi sənədim. Mənim şirkətimlə müqavilə bağlı və mən sənə şirkət kimi xidmət göstərəcəm. Məsələn, IT şirkətlərində ən çox görünən bir şeydir ki, mənə IT xidməti göstərəcək, vebsayt yığacaq, amma mən bunu işə götürməliyəm. Çünki mən daimi mənim üçün işləyəcək. Vebsaytdə yeni yenilənmələr eləyəcək, yeni bir update-lər eləyəcək, funksiyalar əlavə eləyəcək. Mən bunu istəyirəm ki, daimi mənim işçim olsun. Xoşuma gəlir, razı qalmışam və işə götürmək istəyirəm. Bunu işçi kimi yox, şirkət kimi qəbul edib götürürəm. İstəyir evdən işləsin, istəyir ofisdən işləsin, o artıq işə götürənin öz qərar verəcəyi bir şeydir. Amma mən onu şirkət kimi, yəni ayın axırında mən ona maaş verəndə $500 da maaşından kəsib vergi ödəyəcəm. Ki ilin axırında vergiyə raport edəndə mən də deyim ki, B şirkətinə mən $6,000 vergi vermişəm, 100,000 də maaş vermişəm, belə deyək. Və sənin işə götürəninin heç bir illegal iş görmüş kimi sayılmır. Çünki şirkət olaraq müqavilə bağlayıb və iki şirkət arasında qarşılıqlı razılaşma var və maaşı da yeri-yerində keçirilib, vergisi də yeri-yerində ödənilib. Və sənin də burada illegal bir heç bir şeyin yoxdur, çünki sənin şirkətin legal yolla açılıb və sən də şirkətindən təbii ki maaş götürəcəksən, özün üçün maaş kəsə bilərsən və ya sadəcə şirkət kimi fəaliyyət göstərərək şirkətin vergilərini ödəyəcəksən, geri qalan pul da sənin pulundur. Bu, Amerikada müvəqqəti də olsa, daimi də olsa pul qazanmağın rəsmi yoludur, yəni qanuni yoludur. Bunu çox insan bilmir, dolayısıyla olan bir yoldur deyə çox insan araşdırmır və ya məlumatı olmur. Sadəcə izah eləmək istədim ki, məlumatınız olsun, çünki bu barədə heç video çəkməmişəm. Ümumiyyətlə, uzun zamandır ki, video çəkmirəm. Sadəcə sizə bu formatı deməkdə məqsədim odur ki, gəlib burada illegal işləməkdənsə və ya əziyyət çəkməkdənsə legal yolla siz işləyə bilərsiniz, fərqi yoxdur. Yenə dediyim kimi, sizi işə götürən şirkətdən tamamilə asılıdır. Yəni, həm qarşı tərəfi pis vəziyyətdə qoymursunuz, həm özünüz sabah immigrasiya gəlib mənə ilişər deyə narahat olmursunuz. Legal yolla bunun yolu var. Amerikada ümumiyyətlə hər bir şeyin legal yolu var. Rüşvətin də legal yolu var. Ona da nə deyirlər? Donation deyirlər. Yəni, bağışlanma. Donation, daha doğrusu donation da yardım və ya tam olaraq bilmədim açıqı. Donation.